İranda son zamanlar qızlar arasında kütləvi zəhərlənmə halları baş verir. Molla rejimi araşdırma aparmaq əvəzinə xarici düşmən axtarır. Şagirdlər qəsdənmi zəhərləndirilir? İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatlı olacaqsınız, dəyərli tamaşaçılarımız. Axşamınız xeyirli olsun. Günün əsas xəbər buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Əvvəlcə buraxılışımızın xülasəsinə diqqət edək. Daha bir vətəndaşımız ermənilərin gizli ölüm tələsinə düşdü. Tərtərdə mina partlayışı baş verdi. Molla rejimi qızları qəsdən zəhərləyir. Güney Azərbaycanlı fəallar İranın ölkəmizə qarşı xain planlarından danışdı. Azərbaycanlı deputatlar qızğın döyüşlərin getdiyi Ukraynada, Buçada olan millət vəkillərinin səfərinin məqsədi açıqlandı. Kartof və soğanın qiyməti kəskin bahalaşdı. Vətəndaşları qarşıdakı aylarda nələr gözləyir? İndi isə təfərrüatı ilə. Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün Neftçala və Salyanda səfərdə olublar. Dövlət başçısı Azərbaycan televiziyasına müsahibəsində həmin rayonlarda görülən işlərdən danışıb. Salyan və Neftçala rayonlarında əvvəlki dövrlərdə bir neçə dəfə olmuşam və bu səfər çərçivəsində bax, iştirak etdiyim tədbirlər özlüyündə bir göstəricidir. Həm gözəl asan xidmət mərkəzi, bu sayca 25-ci mərkəzdir və asan xidmət sistemi bugün dünyada artıq Azərbaycan brendi kimi tanınır və nəinki ölkə əhalisi tərəfindən yüksək qiymətləndirilir. Onu da deməliyəm ki, asan xidmət mərkəzlərində göstərilən xidmətlər əhali tərəfindən rəğbətlə qarşılanır və bəyənmə əmsalı 99,8%-dir. Mən bilmirəm, ikinci belə xidmət var ki, bu qədər insanlar tərəfindən bəyənilsin. Və eyni zamanda dünyada artıq asan modelini bir neçə ölkə tətbiq eləyir. Biz bu ölkələrə metodik dəstək veririk və son illər ərzində, yəni 10 il ərzində 61 milyon müraciət olmuşdur. Yəni bu xidmətin yaradılması faktiki olaraq ictimai xidmətlər sahəsində bir inqilab idi, bir dönüş nöqtəsi idi və hal-hazırda 300-dən çox xidmət göstərilir və beləliklə asan xidmət bizim o cümlədən intellektual məhsulumuzun bir nümunəsidir və eyni zamanda biz artıq intellektual məhsulu ixrac edirik. Digər tədbirlər də çox böyük bir işlərin görülməsindən xəbər verir. Məsəl üçün, Olimpiya İdman Kompleksi, Uşaq Həstəxanası, Doğum Evi, elektrik təchizatla bağlı rəqəmsal idarə etmə mərkəzi, digər tədbirlər, iş yerlərinin yaradılması ilə bağlı olan addımlar, o cümlədən Neftçala rayonunda böyük balıqçılıq təsərrüfatının açılışı. Bütün bunlar onu göstərir ki, ölkəmiz dinamik şəkildə inkişaf edir, sosial siyasət uğurla icra edilir, eyni zamanda infrastruktur layihələr, bugün yolun açılışında iştirak eləmişəm və iqtisadiyyatın real sektoru, o cümlədən iş yerləri ilə bağlı olan təşəbbüslərimiz, sənayeləşmə ilə bağlı olan təşəbbüslərimiz, ixrac yönümlü məhsulların istehsalı ilə bağlı təşəbbüslərimiz, bütün bunlar yerinə yetirilir və bir daha ölkəmizin gücünü göstərir. Və bugünkü səfər, yenə də deyirəm, bir çox məqamlara aydınlıq gətirir. Yəni, bugün səfərimdən və səfərin nəticələrindən gördüyüm mənzərədən mən çox məmnunam. Tarix unudulmur. Bugün unutmayacağımız həmin tarixlərdən biri. Başlı bir faciəsinin il dönümüdür. 1993-cü ilin aprelində Ermənistanın Kəlbəcər rayonu işğalı zamanı Başlıbel kəndində törətdiyi qırğından düz 30 il ötür. Əməkdaşımız Günay Namazova şahidlərlə birgə həmin ərazidə olub. İzləyək. Kə
Kəlbəcərin başlı bel kəndindəyik. 30 il bundan əvvəl 1993-cü il aprelin 18-də erməni silahlıları kəndə hücum çəkərək qətliam törədiblər. Həmin gün Azərbaycan tarixinə başlı bel qətliamı kimi yazıldı. Aprel ayının birində bu kənddə 76 nəfər düşmən ordunun mühasirəsində qalıb, 2 gündən sonra o 14 nəfər son anda kəndi tərk edib, Mirov yoluna çıxıblar mühasirədən çıxmaq üçün, ancaq onların heç biri sağ salamat mühasirə zonasını, işğal zonasını tərk edə bilməyiblər. Yolda ya qətlə getiriliblər, ya da girov götürülüblər. 76 nəfərdən qalan 62 nəfər burada qalıblar. Bax, bu arxada, arxa fonda gördüyünüz o kahalarda gizləniblər. Əslində bu hadisə olub günorta saatlarında, amma 19-una keçən gecənin yarısına qədər davam edib. Həmin gecə burada məhz bax bu qarşısında dayandığımız bu kahalarda 12 nəfər qətlə yetirilib, 113 gün onlar deməli orada mühasirəni davam elətdiriblər. Və nəhayət o 30 nəfərdən yalnız 29 nəfəri 113 gündən sonra iyul ayının 7-ci ayının 22-sində sağ salamat gizli yollarla deməli mühasirədən çıxıblar. Səmədov Yaqub İsaoğlu mənim atam da burada şəhid olub. Mənim duyğularım o qədər dəhşətlidir. O qədər inanırsız, bəlkə həm sevinirəm, çünki 30 ildən sonra atamı ziyarətə gəlmişəm. Həmin vaxt Mirovdan piyada gəlmişik. Anam, qardaşlarım, mən piyada gəldik. O qədər şaxtaydı, o qədər donudu. Oradakı faciələri görəndə adam dəhşətə gəlir. Ayaqlarını donatmışdı qardaşlarımın, hər ikisinin. Atam sağlamıdır, cavanıdır, o ürəyi yumşağıdır, yardım eləyim kimlərəsə, ona görə qaldı. Sonra da çıxa bilmədilər, yol bağlandı, tünel bağlandı. Təbii ki, onların əlində radiolar vardı, gördülər ki, Kəlbəcər rayonu tam mühasirəyə düşüb, çıxmağa imkan yoxdur, ona görə çəkildilər bu dağlara. Mən burada ayaqlayıram torpağı, gəzirəm. Buralarda şəhidlərimizin qanı tökülüb. Çox təsirlidir, çox çətindir. Atamın şəhid olma xəbərini girov getmiş Şamama xanım vardı. O girovluqdan qayıtmışdı. Anam onun yanına getdi xəbər bilmək üçün girovluqdan gəlib. O dedi ki, şəhid olublar. Ermənilər kəndə ilk günlərdə basqın etdiyi günlərdə buradaydınızmı? Yəni, o xəbəri necə duydunuz, hansı hissləri keçirdiniz? Yəni, kəndin abuhavası necə oldu həmin Ərəfədə? Həmin Ərəfədə bizə rayondan xəbər gəlirdi. Bizim kəndin işıqları 2 il söndürülmüşdü. Rayonun işıqları, daha doğrusu ermənilər söndürmüşdülər işıqları. 2 il bizim rayonda işıq olmayıb. Radio ilə ya kimsə gedib gəlirdi, belə bilirdik, xəbərimiz var idi. Onda da bir çaxnaşma düşdü, Kəlbəcər alınır, ermənilər dolub Kəlbəcərə. Heç kim inanmırdı. Bu kənddə qalanların da çoxsu ona görə qaldı. İnanmadılar ki, Kəlbəcər alınsın, Kəlbəcər alınmaz qaladı. Sonra kişilər dedi ki, yola salaq qadınları, biz qalaq kəndi müdafiə eləyək. Laçın Xankəndi yolundakı ekoloji aksiyanın 128-ci gününü artıq başa vururuq. Bugün də ərazidən humanitar keçidlərin şahidi olduq. Səhər saatlarından indiyədək Rusiya sülh məramlarına məxsus ümumilikdə 77, Beynəlxalq Qızıl Xaç Komitəsinin isə 12 nəqliyyat vasitəsi hər iki istiqamətə sərbəst şəkildə keçid edib.
İndi isə aksiya keçirilən ərazidən ən son məlumatları öyrənməyə çalışacağıq. Şuşaya zam olunan əməkdaşımız Mərahim Nəsibov bizimlə canlı bağlantıdadır. Mərahim, salamlayırıq sizi, axşamınız xeyir olsun. Buyurun, eşidirik sizi. Salam Jalə, axşamın xeyir olsun. Dəyərli izləyicilərimizi də salamlayıram. Laçın-Xankəndi yolunda Azərbaycanlı ekofəalların başlattığı etiraz aksiyasının 128-ci günün yekunları ilə bağlı son məlumatları diqqətinizə çatdırmaq istəyirəm. Artıq 128 gündür ki, aksiya iştirakçıları qarşı tərəfə diplomatik tələblər irəli sürüblər və bu tələblər yerinə yetirilənə qədər aksiyanı davam etdirməkdə israrlıdırlar. Tələblər isə bir mənalıdır. Qarabağda təbii sərvətlərimizin talan olunmasına son qoyulsun. Həmçinin faydalı qazıntı yataqlarının qeyri-qanuni istismarına son verilsin və ümumilikdə Azərbaycana qarşı törədilən ekoloji cinayətlər dayandırılsın və onlar bu baxımdan müxtəlif dillərdə, müxtəlif şüarlar səsləndirirlər. Həmçinin üzərinə Rus, İngilis, Azərbaycan dilində şüarlar yazılmış lövhələr qaldıraraq həm də dünya və beynəlxalq ictimaiyyəti öz onların haqq səsinə, çağırışlarına səs verilməsini tələb edirlər və onlar bu missiyanı sona qədər, yəni məqsədlərini nail olana qədər davam etdirəcəklər. Qeyd edim ki, bu dəqiqələrə qədər bu ərazidən ümumilikdə 90 nəqliyyat vasitəsinin keçidini müşahidə eləmişik. Bu avtomobillərdən 78-i Rusiya sülh məramlarına, 12-si isə Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsusdur və aksiya iştirakçıları aksiyanın keçilməsinə baxmayaraq avtomobillərin hər birinin keçidinə maneəsiz şəkildə şərait yaradıblar. Bu bir daha ondan xəbər verir ki, aksiyanın keçilməsinə baxmayaraq yol humanitar xarakterli keçidlər üçün açıqdır və burada hər hansı bir böhrandan, yolun bağlanmasından söhbət gedə bilməz və bununla bağlı səslənən iddialar həqiqəti əks etdirmir və sadəcə cəfəngiyyət xarakteri daşıyır. Və aksiya iştirakçıları gecə radələrində də təbii ki, səhərə qədər bu aksiyanı davam etdirəcəklər və bu artıq 128 gün ərzində bir ənənəyə çevrilib, onlar 24 saat ərzində aksiyanı davam etdirir və qarşı tərəfə tələblərini durmadan irəli sürür və vətənpərvərlik ruhunda şüarlar səsləndirir, əzimkarlıqla bu aksiyanı davam etdirirlər. Təbii ki, onlarla yanaşı bizim də müşahidələrimiz gecə radələrində davam edəcək və məlumatlar yeniləndikcə izləyicilərimizin diqqətinə çatdıracaq. Hələlik isə mənim çatdıracaqlarım bu qədər Jalə. Buyur, sözü yenidən sən ötürürəm. Aydındır Mərahim, ətraflı məlumat üçün təşəkkür edirik. Aksiyada iştirak edən ekofəallara, gənclərimizə və oradakı media nümayəndələrinə də fəaliyyətlərində uğurlar diləyirik. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə birbaşa bağlantıda Şuşaya ezam olunan əməkdaşımız Mərahim Nəsibov idi. Buraxılışımız isə davam edir. Tərtərdə 43 yaşlı kişi minaya düşüb. Hadisə rayonun Borsunlu kəndində qeyd alınıb. Faktla bağlı araşdırma aparılır. Tərtər rayonunda bir nəfər minaya düşərək xəsarət alıb. Bu barədə Mina Təmizləmə Agentliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, aprelin 18-də Tərtər rayonunun Borsunlu kəndi ərazisində keçmiş təmas xəttinə yaxın minalardan təmizlənməmiş ərazidə mina partlayışı baş verib. Partlayış nəticəsində 1980-ci il təvəllüdlü Əskərov Elnur Asif oğlu xəsarət alıb. O, Tərtər rayon xəstəxanasına yerləşdirilib. Hadisə ilə bağlı Baş Prokurorluğu mətbuat xidməti də məlumat yayıb. Bildirilir ki, Tərtər rayonunun Borsunlu kənd sakini Elnur Əskərovun mina partlayışı nəticəsində xəsarət alması ilə bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır. Həmçinin qeyd edilib ki, 2020-ci ilin 10 noyabr razılaşması ilə döyüş əməliyyatları dayandırılandan bu günə qədər Ermənistan silahlı qüvvələrinin bastırdıqları minaların partlaması nəticəsində hərbi qulluqçu və mülki şəxslər olmaqla ümumilikdə 291 nəfər mina qurbanından 51 nəfər həlak olub, 240 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Əməkdaşlarımız Elnur Əskərovun müalicə aldığı xəstəxanada olub, onun vəziyyəti ilə maraqlanıblar. Tərtərdə piyada əleyhinə minaya düşən 43 yaşlı Elnur Əskərov dərhal ətrafda olan insanların köməkliyi ilə Tərtər rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstəxanada ayağı amputasiya olan 43 yaşlı kişinin vəziyyəti ağır olduğundan Bərdə rayon mərkəzi xəstəxanasına göndərilib. Hal-hazırda rayon mərkəzi xəstəxanasının diaqnostika bölməsində olan 43 yaşlı kişinin həkimlər vəziyyətinin orta ağır olduğunu deyir. Çoxsaylı problemlərlə çarpışan İran cəmiyyəti son vaxtlar daha bir müəmmalı məsələ ilə üzləşib.
Söhbət qızların təhsil aldığı orta məktəblərdə şagirdlərin naməlum şəkildə zəhərlənməsi hadisəsindən gedir. Rəsmilər isə bunun izahını verə bilmir, araşdırma aparmaq əvəzinə yenə xarici düşmənlər axtarırlar. Azərbaycanlı siyasi mühacir Əhməd Ubalının sözlərinə görə isə Molla rejimi qızları qəsdən zəhərləyir. İranda bilirsiniz ki, bu ixtişaşlar indi aylardır devam edir. Hərçənd ki, son zamanlar biraz səngimə vardır. Ancaq məntiq deyir ki, bu devamlı olmayacaq. Yəni bu səngimə devamlı olmayacaq. Yenə də çünki fundamental problem yerindədir. Qadınlara azadlıq deyə bir şey yoxdur. Ölkənin ekonomisi çökük durumdadır. Rejim milləti idarə edə bilmir. Millət rejimi istəmir. Dünya bu rejimin tədrid olmasını getdikcən istəyir. Onun üçün İran rejimi bu son səngimələrdən çox da sevinməməlidir. Bu devam edəcək və özəlliklə bu son 3 günün ərzində yenə də xanım və ya qız şagirdlərə qarşı bu kimyəvi hücumlar devam edibdir. Bir neçə məktəblərdə devam edibdir. Bu, biz də təxmin vururuz ki, bu devam edəcək. Fars Molla rejimi Azərbaycan dövlətinin müstəqilliyini həzm edə bilmir. Zəifləməsi üçün dəridən, qabıqdan çıxır. Güney Azərbaycanlı fəallar İranda etnik diskriminasiya məruz qalan milyonlarla Azərbaycanlının ağır vəziyyətindən danışıb, onların gələcək taleyi ilə bağlı böyük narahatlığın olduğunu bildiriblər. İran Azərbaycan dövlətinin varlığının, müstəqil bir Azərbaycan dövlətinin varlığını özünün varlığına zidd olarak, bir antitez olarak kabul edir ve ona göre de Azerbaycan devletinin varlığını hazmedebilmir. Azerbaycan devletinin zayıflaması için, güçsüzleşmesi için deriden kabıktan çıkmaya çalışır. Özellikle 44 günlük müharibeden sonra Azerbaycan hem de geliştirdiği projelerle artık dünya devletleri içerisinde saygın bir devlete dönüştü. Bölgemizde artık bölgenin lider devletine çevrilmeyi bacardı ve bu İran'ın geç-gede ehemmiyetsizleşmesine ve aynı zamanda da daxili böhranlarla karşı karşıya kalmasına getirip çıkardı. Dolayısıyla Azerbaycan'ın inkişafının karşısını almak ve daxilde Azerbaycan Türklerine, Azerbaycan'ın güneyinde yaşayan insanlara örnek olabilmemesi için elinden geleni edir ki Azerbaycan devleti inkişaf etmesin. Son aylarda cereyan edilen prosesler ve Güney Azerbaycan'da verilen şuarlar, azadlık, adalet, milli hükümet şuarı, insanlara azadlık, milletlere istiklal şuarı onu gösterdi ki bütün bu siyasetlere bakmayarak, bütün bu ayrı seçkili siyasetine bakmayarak, bütün bu baskılara bakmayarak, milli faallarımıza karşı hapslere bakmayarak, milletimiz artık ciddi mübarizededirler ve öz milli siyasi hüquqlarını dövlətçilik esasında apardıkları mübarizənin mahiyetini dərk edirlər ve o mahiyetten irəli gələrək bu şuarları verirler ve biz görürük ki eyni halda ki bu şuarları Güney Azerbaycan'da Azerbaycan Türkleri ortaya koyur. Qeyri-Fars milletleri de, yani Ərəblər de, Bəluçlar da, Giləklər de, Qaşqay Türkleri de ve tabii ki orada yaşayan diğer etnikler de bundan sevinir, bundan gurur duyur ve eyni halda da bu Azerbaycan'ın gösterdiği yol haritası, bu teşebbüsler ve o Fars merkezçi siyasi hakimiyete karşı aparılan mübarizənin o mənəvi desteğini biz onlarda da görürük. Milli Məclisin bir grup deputatı Ukraynanın Kiyev şəhərinə səfər ediblər. Bu barədə Ukrayna-Azərbaycan Dostluq Qrupunun həmsədri Volodymyr Kredenko özünün Facebook səhifəsində paylaşım edib. O qeyd edib ki, səfər onun təşəbbüsü və Ukrayna Ali Radasının sədri Ruslan Stefançukun dəvəti ilə baş tutub.
Azərbaycanlı deputatlar Buçada olublar. Həmrəli səfərinə görə Ukraynanın Azərbaycanlı dostlarına və görüşə görə Buça şəhərinin meri Anatoliy Fedoruka təşəkkür edirik, deyə o paylaşımda qeyd edib. Qeyd edək ki, Ukrayna tərəfinin dəvəti ilə gerçəkləşdirilən səfər çərçivəsində deputatlarımızın Ukrayna Ali Radasının spikeri, Azərbaycanla parlament dostluq qrupunun üzvləri, Ukraynadakı Azərbaycan diasporu və digər rəsmi şəxslərlə görüşləri nəzərdə tutulub. Səfər aprelin 21-də başa çatacaq. Türkiyənin son illərdəki inkişafı, xarici siyasət, təhlükəsizlik və digər sahələrində qazandığı uğurlar qardaş ölkəni regional və qlobal güc mərkəzinə çevirib. Ümumiyyətlə, son 20 ilin xronologiyasına nəzər salanda Rəcəb Tayyib Ərdoğanın liderliyi ilə Türkiyənin indiki mövqeyə çatması üçün bir çox istiqamətlərdə atdığı inqilabi xarakterli addımlar göz qabağındadır. Bu sırada səhiyyə sistemini, vətəndaşlara verilən tibbi xidməti xüsusi vurğulaya bilərik. Türkiyənin səhiyyədə qlobal cazibə mərkəzinə çevirəcəyik. Bunu qardaş ölkə prezidenti Rəcəb Tayyib Ərdoğan Kocaeli'də yeni şəhər xəstəxanasının açılış mərasimində deyib. Türkiyə sağlık alanında sadəcə kendi vatandaşlarına hizmet etməklə kalmayıp küresel bir cazibə mərkəzi halinə dönüştürməkdə kararlıyız. Bugün dünyanın neresində yaşarsa yaşasın, vatandaşlarımız sağlık hizmetleri için nereyi tercih ediyor? Ülkesini tercih ediyor. Tikintisi devam eden şehir hastanelerinin de açılışı ile Türkiye'de ümumilikte 33 yeni tibb müessesesi hizmete başlayacak. Bununla da hem 15 bin nəfərin hastane şəraitinde müalicə olunmasına imkan yaranacak, hem de yeni iş yerleri açılacak. Qardaş ölkədə səhiyyə sahəsində son 20 ildə atılan addımlar heç kimə sir deyil. Səhiyyənin transformasiyası proqramı, ailə həkimliyi, sosial təhlükəsizliyi qurumu qanunu kimi yeniliklərin hər biri Ərdoğan hökumətinin səhiyyənin yaxşılaşdırılmasına hesablanmış planlarından bir neçəsi idi. Məhz bu uğurlu layihələr, həyata keçirilən islahatlar və yatırılan investisiyalar nəticəsində Türkiyədə daha çox insanın tibbi xidmətdən yararlanmasına imkan yaradılıb. Daha güzellerini yapacağız. Çünkü bu millete bunlar yakıştı. Sevindirici haldır ki, hazırda Türkiyə səhiyyə sahəsində dünyanın qabaqcıl ölkələrindən biridir. Təsadüfü deyil ki, Böyük Britaniya kimi prestijli dövlətlər öz tibb avadanlıqlarının böyük əksəriyyətini bu ölkədən tədarük edir. Yeri gəlmişkən, Avropanın ən böyük tibb ocağı olan Ankara Şəhər Xəstəxanası da Türkiyəli qardaşlarımızın uğurudur. Türkiyə səhiyyəsinin necə yüksək səviyyədə inkişaf etdiyinə daha çox koronavirus pandemiyasına qarşı Türkovak vaksininin qısa müddətdə istehsal olunması ilə şahid olduq. Ürək damar, göz xəstəlikləri, xərçəng, talasemiya, şəkərli diabet və tənəffüs orqanlarının xroniki xəstəliyi kimi bir çox xəstəliklərlə mübarizədə də Türkiyənin əldə etdiyi nailiyyətlər bir çox ölkənin göstəricilərindən daha yüksəkdir. New England Journal of Medicine jurnalında qeyd edildiyi kimi, Türkiyə səhiyyə sahəsində böyük bərabərsizlikləri aradan qaldıraraq bütün vətəndaşlarını maliyyə risklərindən qorumaq üçün iddialı islahat həyata keçirdi. Səhiyyə xidmətləri universal hala gəldi və əhəmiyyətli dərəcədə irəliləyiş əldə edildi. Bugün Bina qəsəbəsi 149 saylı orta məktəbdə 15 şagird naməlum səbəbdən özünü narahat hiss edib. Məktəb rəhbərliyi tərəfindən dərhal təcili tibbi yardıma məlumat verilib və şagirdlər müvafiq səhiyyə müəssisəsinə çatdırılıblar. Onların səhhəti barədə məlumat verilib, izləyək. Bakı şəhəri 149 nömrəli məktəbdə şagirdlərin səhhətində yaranan narahatlıqla bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyinin tabeliyindəki Bakı şəhəri təcili və təxirəs almaz tibbi yardım stansiyasına müraciət daxil olub, təcili tibbi yardım briqadaları həmən müraciətlə əlaqədar olaraq çağırış ünvanına cəlb edilib. Təcili tibbi yardım briqadaları tərəfindən 15 məktəbli 8-in qız, 7-si oğlan olmaqla Təbbin tabeliyindəki kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə təxliyə olunublar. Onlara zəruri tibbi xidmətlər göstərilib, 9 nəfər ambulator müalicə üçün artıq evə buraxılıb. Hazırda tibb müəssisəsində 6 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətləri stabil olaraq qiymətləndirilir. Müzik
Alışveriş edərkən tələbatın daha çox olduğu məhsullar kartof və soğandır. Ancaq son günlər ərzində bu tərəvəzin kəskin bahalaşması ilə bağlı əhali arasında narazılıqlar var. Bəs görəsən səbəb nədir? Hər zaman ucuz qiymət aldığımız kartof və soğanın qiymətləri niyə belə artıb? İkinci çörək hesab edilən kartofun, həmçinin soğanın qiyməti artıb. Paytaxta yerləşən marketlərdən birində qiymətlərə baxıq. Belə ki, marketlərdə kartofun qiyməti təxminən 1 manat 50 qəpik və 3 manat 50 qəpik aralığında dəyişir. Soğanın isə qiyməti təxminən 90 qəpik 1 manat 60 qəpik arasında dəyişir. Bu isə o deməkdir ki, əvvəl 80 qəpiyə və ya 1 manat 50 qəpiyə aldığımız kartofun qiyməti 2 qat artıb. Bir müddət qabaq 50-80 qəpiyə satılan soğanın qiyməti isə təxminən 2 manata qədər yüksəlib. Hər zaman marketlərə nisbətən bazarlarda qiymətlər daha ucuz olub. Bəs maraqlıdır, bu məhsulların bazarlarda qiyməti nə qədərdir? Müqayisə üçün bazardayıq. Bu kartof 4 manat. O kartof? O 3 manat 50 qəpik. Bəs bu kartof? Bu kartofu 2 manat. Ondansa yaxındakı marketdən alver eləməyə sərfləyir, kim harasa uzağa gedib bazardan almaqdansa. Bu da bu kartof. Marketdə yoxdur. Yoxdur, marketdə belə kartof yoxdur. Bizdə kartof seçmə gəlir, qaşəngi gəlir, seçilir gəlir, yaxşı olur, keyfiyyətli olur. Amma mən də marketə gedirəm, sizə gedirəm. Marketdə olan kartof bizim bazarda yoxdur. Amma qiymətlər təxminən eynidir. Təxminən eynidir, eynidir. Qiymətlər qalxıb da mən nə deyə bilərəm? Heç qiymətlər hamısı qalxıb. 1 manat belə 30 qəpiyə zada belə götürürük market. 1-2 manat aralığı. Hə, arasında götürürük. 3 manata da var, 2 manata da var. Ya da bəy kartofu da 2 manatadır. Soğan da kartofu da 2 manatadır. Və soğan? Soğan da 2 manatadır. Soğan 1 manata idi əvvəl. İndi 1.70-ə götürürük. Qırmızı soğanlar 5 manatadır. 10 gün bundan qabaq soğan, köhnə soğanın qiyməti 1 manat 30 qəpiyə idi. 1 manat 40 qəpiyə idi. Bəs görəsən bu bahalaşmanın səbəbi nədir? Tükənir köhnə kartof, köhnə soğan tükənir. Tükəndiyinə görə qıtlaşır. O nöqtəyi nəzərdən başlayıb qiymətlər qalxmağa. Təzə soğan çıxdı, qiymətlər düşəcək yavaş-yavaş. Bəs kartof necə? O da çıxdı, may ayında inşallah qiymətlər düşəcək. 1 manata, 80 qəpiyə, 90 qəpiyə, 70 qəpiyə belə olacaq. Ekspertlər isə bildirirlər ki, bu bahalaşma çox çəkməyəcək. Mövsümün təsiridir, mövsüm amillərinin təsiridir. Bu artım növbəti yeni məhsul çıxana qədər davam edəcəkdir və may aylarından biz artıq meyvə və tərəvəzlərin qiymətinin enməsini müşahidə edəcəyik. Qeyd edək ki, Kənd Təsərrüfatı Nazirliyinin rəsmi saytında qiymət bazası var ki, burada məhsulların bazar qiyməti qeyd olunmalıdır. Amma həmin sistemə daxil olub məhsulu və bazarı seçsək də heç bir qiymət cədvəlini tapa bilmədik. Belə dəyərli tamaşaçılarımız, xəbərlərin əsas buraxılışını izlədiniz. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Günün yekun xəbər buraxılışı isə saat 23:00-də olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.